dostlar, bugün sizinle güvən test topusundan nisbi rütubət və müddət rütubəti aid olan bir testə baxaq. Qeyd edir ki, temperatur müsbət 20 dərəcə, nisbi rütubəti isə 75% olan hava müsbət 30 dərəcə qədər qızarsa, onun nisbi rütubətini hesablayın. Nəzərə alın ki, müsbət 20 dərəcədə 1 kub metr havanın doyması üçün 17 qram, müsbət 30 dərəcədə isə 30 qram su buxarı lazımdır. Deməli, deyir ki, 20-də tam doyma üçün 17 qram su buxarı lazımdır. Yəni, 17 olacaq, tam doyma olacaq. 17 qram varsa, 100% dolu olacaq. Bəs neçə qram var ki, deyir, nisbi rütubəti 75%-dir. Bunu həll edir, tənasiblə həll edir və tapırıq. 100-ü x-a vururuq və 17-də vururuq 75-ə. 17-ni vururuq 75-ə bölürük 100-ə. Bu deyir 12.75 qram. Sonra qaralanını işləyirik. Deyir, 30 dərəcəyə qədər qızarsa, onun nisbi rütubətini hesablayın. 30-da da tam doyma üçün 30 qram lazımdır. Yəni 30 qram olarsa 100% doymuş olacaq. Bəs bizi də var 12.75 qram. Bu neçə faiz olar? Bunu tapmalıyıq. Tənasibə həll edirik. Bunu buna, bunu buna vururuq. 30x bərabərdir. 12.75-i vururuq 100-ə, bölürük 30-a. Buradan 1275-i 30-a böləndə 42.5 alırıq. Demək ki, nisbi rütubəti olur 42.5. Cavab olur C variantı.